Samux rayonunda ordu sıralarından təxris olunan gənclərlə görüş keçirilib. Ümumili lider Heydər Əliyevin abidəsi ziyarət edilib. Dəyər şəxsiyyətin adını daşıyan mərkəzlə tanışlıqdan sonra baş tutan mərasimdə dövlət müstəqilliyinin qorunmasında, gənclərin hərtərəfli formalaşmasında hərbi xidmətin əhəmiyyətindən söz açılıb. Ölkənin müdafiəsinin təminatında Azərbaycan ordusunun müstəsna rolundan danışılıb. Aprel döyüşlərinə toxunulan tədbirdə erməni təxribatının qarşısının hərbiçilərimiz tərəfindən qətiyyətlə alındığı, düşmənə sarsıdıcı zərbə endirildiyi torpaqlarımızın bir qisminin azad edildiyinə diqqət çəkilib. Ordudan təxris olunanlara hərbi bilet və hədiyyələr verildikdən sonra konsert proqramı təqdim olunub.